Salam kızım, deməli sən mənə deyirsən ki, səhifə 106-dakı 10-cu məsələnin həllini izah edib. Bu məsələ iki cür düşünülə bilər. İndi izah eləyəcəm. Deməli, bir şəhərdə, bu şəhərimiz olsun, sürəti 102 olan bir dənə avtomobil yola düşdü. 3 saatdan sonra, deməli bu artıq 3 saat yolda olmuşdu. Nə qədər yol getmişdi? 102 vur 3. 3 saatdan sonra onun elə həmin şəhərdən, həmin istiqamətdə sürəti 120 olan ikinci bir avtomobil yola düşdü. Bunda sürəti 120-dir. İndi bizə deyir, 12 saatdan sonra avtomobillər bir-birindən hansı məsafədə olacaq? Bu 12 saat sonra biz bilmirik. İkinci avtomobil çıxandan 12 saat sonra. Yoxsa birinci avtomobil çıxandan 12 saat sonra. İndi iki halda düşünə bilərik. Tutaq ki, ikinci avtomobil çıxandan 12 saat sonra bunlar arasındakı məsafə nə qədər olacaq? Onda ikinci avtomobil 120 vurulsun 12. 12 saatə nə qədər yol gedəcək? 144 yanında bir sıfır. 1440 kilometr yol gedəcək. Həmin vaxtda da bu, axı 3 saat qabaqcadan getmişdi 102 ilə gedən. Daldan da gedəcək 102 vur 12 və bu cəm eləyəcək 1530 kilometr. Belə olan halda avtomobillər arasında məsafə 1530 çıxılsın, 1440 bərabər 90 kilometr olacaq. İkinci halda isə sual bu cür düşünülə bilər ki, 12 saat sonra, yəni birinci avtomobil çıxandan 12 saat sonra, onda birinci avtomobil ümumilikdə nə qədər yolda olacaq? 102 vurulsun 12 bərabərdir. 1224 kilometr. Bəs sürəti 120 olan nə qədər yolda olacaq? 120 olan bundan 3 saat geç çıxdığına görə 12 minus 3 saat, yəni 9 saat yolda olacaq və 120-ni də 9-a vuranda eləyəcək 1080 kilometr. Belə olan halda bunlar arasındakı fərq 1224 çıxılsın 1080, bu da bərabər 144 kilometr olacaqdır. İkinci məsələdə isə deyilir ki, eyni sürətlə hərəkət edən iki avtomobildən biri 14 saat, o biri isə 11 saat yolda olmuşdur. İkinci avtomobil birincidən 324 kilometr az yol getmişsə, hər avtomobil neçə kilometr yolda olmuşdur? Deməli, bizə deyir ki, deməli biri 14 saat gedibdir, biri isə 11 saat gedibdir, biri digərindən neçə saat çox gedib? 3 saat. Bunların sürətləri eynidir. Deməli, 3 saata 324 kilometr yol gedib. Ona görə 324-ü bölürəm 3-ə ki, görün bunların sürəti neçəymiş? 1 0,8. Deməli, sürəti 8 imiş. İndi biri nə qədər yol gedib? 14 vurulsun 108 qədər. Digəri nə qədər yol gedib? 11 vurulsun 108 qədər.